Deməli, bunu streç saldıq masanın üzərinə, yağladıq. Bir dənə zəhmət olmasa pendirləri qarışdır. Deməli, biz bunu yumruda eləyə bilərik. Bax, gör nə qəşəng sivyaskası oldu ətin. Çox böyük eləmə, ölçü ilə eləməliyik. Ümumiyyətcə, bütöv yumru kimi, xaçapuri kimi eləyə bilərik biz onu. Amma biz daha rahat və belənçi masaya porsiyon gedir. Birinci onu, sən ona eləyəcəksin, onu götürə bilməyəcəksən. Yastılayırıq səliqə ilə əlimizdə. Bunu bacara bilməyən də şeylə eləyə bilər. Boşqabın içinə streç sala bilər. Hə, bəli, şimdi qarışdırın hamısını. Çox böyük götürmüsən, sən. O qaqaşı deyirəm, böyük götürmüsən. Sən nəsə... A, səni nöşləyirəm. Eləyəcəksiniz də orada var. Akuratni, cırılmasın. Bunun gətirib ağzını birləşdiririk. Hə, bəs ona görə etdim də. Ay, sağ ol. Səliqə ilə əlimizə götürüb forma veririk. Hər tərəfə eyni olsun. Azdır. Düz, biraz şey, yayginə. Və gətiririk bunun içində də. Bax, görürsən, qarışdı. Apar ora. Açıq yeri olmasın. Elə eləməliyik ki, pendir çıxmasın içindən. Gördünüz? Ət qutabı ye. Ətdən başqa şey, xəmiri yoxdur, bir şey yoxdur. Ət qutabı. Qəşəng forma veririk belə. Hə, deyəm mən sizə küftələri vereyim. Bunu düşünməyin ha, bir dənə yiyeceksiniz, ha, bölüşdürəcəksiniz həmkarınızla. Olan mənə 4-5 dənə çıxacaq. Hə, əlin yağsızdır, əlvə yağ vur, get. Bax, belə səliqə ilə eləyəcəyik və qoyacağıq sobaya bişməyə. 180 dərəcədə, haradasa 20 dəqiqə ərzində ət çalışırıq ki, cavan dananın ətindən istifadə eləyək. Bu biraz böyük oldu deyə. Hə? Hə, eybi yox, daha sən əslисini nə elədin, qutab elədin onun içi bu. Əlvisi yağ vurmuşsunuz, götürürsünüz, vurğulayıram, baxın, qıza bayaq yağımda deyamış, əlvi yağa batır. Sən yox, indi həmkarını eləmək istəyir. Haycan. Hə, hə, indi götür onu, qoy bura, görüm necə götürüb qoyursan. Deymi, qızarsın toyuq. Aha, eybi yox, səliqəyə sal. Tələbələr özləri hazırladığına görə bəzən bizdə çəpək tuturlar, belə deyim də ki, o elə olmadı, bu əksəriyyəti tələbələrin özləri hazırlayır, öz əllərindən çıxır deyə, ona görə səliqəsiz ola bilər. Bu birinci dəfə deyə eləyir. Başqa artıq söz deməkdənsə, bəzi şeflər, Allah can sağlığı versin yaxşılara, amma muz qoşanlar dəstək olmaqdan ötürü bizim tələbələrə müraciət elə söz, söz bizə göndərərik, daha yaxşısını siz öyrədərsiniz. Düz deyirəm uşaqlar? Gördünüz? Bax, indi bil. Əsas gedişatı öyrənmək.